Bu gün mənfi yorumlarda Türkan Vəlizadə olacaq. İddialı suallara hazıram, izləyin bizi. Bunun səsi var. Səsim olmasaydı, mahnılarım milyonları keçməzdi. Milyonlarla dinləyici qazanmazdım. Məni dinləyən hər kəsə təşəkkür edirəm. Pərviz moddan düşdü, indi də keçdi Ramala. Heç kim moddan düşmür. Hər bir sənətkarın özünün yeri var. Dəyişə inkişaf eləyək. Səsi gözəldir, amma bu mahnı sənlik deyil Türkan xanım. Söhbət Ceyrana bax mahnısından gedir. Milyonları keçməsi, milyonlarla dinləyicinin mahnını dinləməsi və 3 ay Trend 1-də, Trend 1-in zamanında 3 ay Trend 1-də qalması elə bu mahnının mənə aid olmağı deməkdir. Bunların oxuduqları nə deyə? Elə hər gördüyünüzü, hər eşitdiyinizi tərifləyirsiniz. Dinləmək istəməyən dinləməyəcək, eşitmək istəyən, dinləmək istəyən dinləyəcək. Hər kəsin fikrinə hörmətlə yanaşırım. Bu nə geyimlərdir? Elə bil istirahətə yox, toya gediblər. Türkiyədə olan istirahətinizlə bağlıdır. Bəli, o kommentariyaları görmüşəm. Mənə elə gəlir ki, o istirahətə gedə bilməyən və orada olan o vəziyyəti görə bilməyən insanlardır kommentlər yazan. Allah qismət eləsin, ruzunuz bol olsun, siz də gedin. Günorta, axşama kimi istirahətdə dincəlirik. Axşam isə partilər olur, belə deyim, konsertlər olur. Mənə elə gəlir ki, konsertlərə, partilərə gözəl geyimlərdə getmək lazımdır. Səninki meyxanadır. O sözü yazan insanların yəqin ki, qulaqlarında problem var. Çünki mən meyxanaçı yox, musiqiçiyəm, müğənniyəm və illər öncə də özümü təsdiqləmişəm. Təbii ki, bu 2009-cu ilə təsadüf edir. Azərstar. Suni. Kim suni görmək istəyirsə, o onun özünün psixoloji probleminin olmasıdır. O bütün olanların hər birini suni görür həyatda. Ümumiyyətcə həyat yaşayışı sunidir. Ona görə də mən suni görürəm. Əməliyyatdan öncə gözəl idi, amma şimdi 3 nöqtələr. Yəqin ola bilər əməliyyatdan öncə məni bəyənən insan olubdu. Əməliyyatdan sonra da bəyənmirsə, inşallah ki, bəyənər. Son olaraq layihə haqqında nə deyə bilərsiniz? Çox xoşuma gəldi. Sənə uğurlar arzulayıram Elgün. Hər zaman inkişaf eləyən dostlarımdansan. Sənin uğurun mənim uğurumdur. Möhtəşəmsən.